Bu videoda bir redoksiyasının ümumi mexanizminə baxacağıq. Deməli, benzolla başlayırıq və buna natrium kimi qələvi metal və maye amonyak, həmçinin spirt əlavə edirik və son nəticə sikloheksadien 1,4 əmələ gətirmək üçün benzol halqasını reduksiya etməkdir. Bilirik ki, natrium dövrü cədvəlin 1-ci qrupundadır və buna görə 1 valent elektronu var. Onu burada çəhrayı rənglə göstərəcəm. Bu mexanizmin əvvəlində natrium öz valent elektronunu benzol halqasına verir və bu bir elektronun hərəkətini burada qarmaq oxla və ya yarım başlı oxla göstərə bilərik ki, bu da bir elektronun buradakı karbona keçməsini göstərir. İndi benzol halqasında bəzi elektronların hərəkətini əldə edəcəyik. Buradakı elektronlar barədə düşünəndə bu qırmızı pi elektronları bilirik ki, burada 2 elektron var. Davam edim və bu iki elektronu belə göstərim. Deməli, bu iki elektron da hərəkət edəcək. Buradakı bu elektron da bu karbona gələcək. Davam edək və bu elektronların hərəkətinin başlanğıcını göstərək. Geriə gələcəyik və bir az da hərəkət edəcəyik. Amma burada həqiqətən bunu yavaş etmək istəyirəm ki, nə baş verdiyini anlayaq. Halqaya birləşmiş hidrogenlər var. Davam edim və burada test çəkim. Bu p elektronları mexanizmdə yerində qalacaqlar. V elektronu çəhraıya edək. Natriumun verdiyini, onda bu burada karbonun üstündə olacaq. Və sonra qırmızı elektronlardan biri də bu karbona keçib. Bu qırmızı elektronu burada göstərim. Bu karbon -1 formal yük alır. Deməli, burada anion əmələ gətiririk. Bu qırmızı elektronlardan biri buradakı vəziyyətə keçəcək. Və sonra buradakı yaşıl elektronların hərəkətini göstərəcəyik. Davam edim və onları rəngləyim. Bu elektronlar, bu biri və bu ikincisi. Onlardan biri qırmızının olduğu buradakı vəziyyətə keçəcək və digəri bu karbona gələcək. Göstərməyə çalışım. Beləliklə onlardan biri bura bu şəkildə və digəri isə bu karbona belə gəlib. Qırmızı və yaşıl olan. Əlbəttə ki, indi pirapitəsindədirlər. Bunun haqqında belə düşünə bilərsiniz. İndi burada radikal anion yaratdıq. Bu radikal anyondur. Bu radikaldır çünki burada yaşıld ütləşməmiş bir elektron var və bu anyondur çünki karbonda mənfi bir formal yük var. Bu hidrogeni qoymağı unutdum. Onu bura bu şəkildə əlavə etdim. Mexanizmin ikinci addımında spirt gəlir. Deməli, turşu funksiyası daşıyacaq ümumi spirtimiz var. Çünki mənfi bir formal yükə olan anion karbanion əsas funksiyası daşıyacaq. Buradakı bu elektronlar spirtdən proton götürəcəklər. O zaman bu elektronlar oksigenə keçəcək və davam edib bu turşu əsas reaksiyasının nəticəsini çəkim. Burada pi elektronları var və yuxarıdakı bu karbonda 2 hidrogen var. Digər karbonların hərəsində isə 1 hidrogen var və hələ də radikal var. Davam edim və bu elektronun bu karbonda olduğunu göstərirəm. İndi radikal anion əvəzinə radikalımız var və bu radikal anionu və bu radikal üçün elektron sıxlığının halqa üzrə paylana biləcəyini bildirməliyəm. Amma burada sadəcə bəzi elektronların hərəkətini göstəririk. Davam edib buradakı bu iki elektronu rəngləyib. Qırmızı və çəhrayı elektron halqada bu protonlarla əlaqə yaradırlar. Mexanizmin növbəti addımında daha çox natriyum bura gəlir. Bunu göstərim. Əlbəttə ki, natriyumun bir valent elektronu var. Həmin valent elektronu buradadır. Natriyum bu valent elektronunu benzol halqasına verə bilər və beləliklə elektronu buradakı karbona, yaşıl elektronu olan karbona verəcək. Bunun nəticəsini göstərək. Halqamızda pi elektronları olacaq. Yuxarıdakı karbonla rabitədəki hidrogen var. Bu hidrogenlər halقانın ətrafında bu formadadır. Aşağıdakı karbonla rabitədə bir hidrogen var. Bu karbondakı yaşıl elektronla başlamışıq və indi isə çəhrayı elektrona əlavə edəcəyik. Bu karbona mənfi bir formal yük verir. Deməli, yenə anion əmələ gətiririk. Mexanizmin son addımında başqa turşu əsas reaksiyası olur. Spir təlavə olunur. Karbonion əsas funksiyası daşıyır və spirtdən proton götürür. Demək olar ki, əvvəl gördüyümüz addımın eynisidir. Davam edirik və son məhsulumuzu çəkirik. Pi elektronlarımız var. Yuxarıdakı karbonda bu hidrogenlər var. Bu karbonların hamısı hidrogen alır. Nəhayət, burada aşağıdakı bu karbona proton əlavə edirik. Onları rəngləyib, buradakı K elektron protonu götürür. Yəni halqanı protonlaşdırırıq və bitiririk. Bizim məhsulumuz sikloheksadien -1.4-dür. Bir redüksiyası üçün bu mexanizmin haqqında düşünməyin asan yolu bunu 4 addıma bölməkdir və bu addımları çox sadə etməkdir. Deməli, birinci addımda natrium elektron verir. Yəni elektronu düşünə bilərsiniz. İkinci addımda biliriki, anion spirtdən proton götürür. Yəni ikinci addım üçün proton düşünə bilərsiniz. Üçüncü addım üçün bir daha natrium elektron verir. Yəni elektron düşünə bilərsiniz. Və sonra nəhayət bir daha anion proton götürür. Yəni proton düşünə bilərsiniz. Elektron, proton, elektron və proton kimi düşünmək bir redoksiyasının addımlarını düşünməyin asan yoludur. Növbəti videoda əvəzedici olan benzol halqasında bir redüksiyası baş verərsə nə olacağına baxacağıq. İmtahanında görə biləcəyiniz iki mümkün olan mexanizmi göstərəcəm.